kimi ki, biz dedik, evlənmək vacib deyil. Amma çox təkid olunmuş müstəhəb əməllərdəndir. Hansı müstəhəb əməl? Baxın, heç bir müstəhəb və yaxud da vacib əməl yoxdur ki, yəni əlimizə məlumat çatmır ki, dinin yarısını nədir, doldursun. Məsələn, bir şəxs bu işi görsün, ya ziyarət eləsin, vacib da, ya namaz qılsın, ya cihad eləsin, ya təbərri eləsin, yoxdur. Heç bir əməl dinin yarısını doldurmaz. Amma Peyğəmbərimiz bu hədisdə buyurur ki, kim evlənsə dinin yarısını tamam etmiş olar. Görün, bu nə qədər böyük bir müstəhəb bir əməldir ki, insan evləndiyi zaman dininin yarısını tamamlamış olur. Və baqi qalan, geridə qalan dinində isə Allahdan gərək qorxsun. Yəni Peyğəmbərimiz istəyir bunu çatdırsın ki, evlilik o qədər gözəl bir əməldir, o qədər gözəl